Sakinləri hər gün qorxuya salan səbəb tülkülərin bu vahiməli səsləridir. Deyirlər ki, hər addımbaşı həyətdə tülkülər dolaşır. Söhbət Hövsan qəsəbəsi 14-15 saylı məhəllələrdən gedir. Havaq ayılırıq, məsəl üçün, dururuq imsaqa, oruca. Səhər tezdən gərək elə onu çəkirdik şəkilini. Səhərin şəkilini də göstərərdim. Tülkülərin özlərinə məskən saldığı yuvanı da tapdıq. Tülkülər, baxın, gördüyünüz burada yuva qurublar və sakinlərin də dediyinə görə burada bir tülkü və üç balası var. Hazırda onlar yuvada yoxdular, amma axşam olanda yenidən öz yuvalarına qayıdırlar. Tülkülərin qorxusundan uşaqlar da həyətdə oynaya bilmir. Günümüz saatımız belə keçir. Qorxu içində, həyəcan içində. Vəhşidir, bəlkə quduzlaşıb, qapır adamı da, məcburdur. Acqaya qalır, evə soxulur, insana soxulur, töyğəcücüyə soxulur. Qəsəbə sakinləri hətta tülkülərin 263 saylı bağçanın zirzəmsində məskən saldığını da söylədilər. Tülkü, bağçanın padvalı dolu tülküdür. La bu cəhə itlə gəzir, Allah haqqı it, mən neçə dəfə səhər-səhər durmuşam, itlə gəzir. Məsələni aydınlaşdırmaq üçün sözü gedən bağçaya üst tutdu. Burada işləyirəm, amma görməmişəm mən elə bir şey ki, burada tülkü olsun ya və yaxud başqa bir qorxulu bir heyvan olsun, görməmişik. Tülkülərlə yanaşı həyətlərdə sahibsiz itlərin əlindən tərpənmək mümkün olmadığını da sakinlər dilə gətirdilər. İlin günün bu gözəl vaxtında, bu şən vaxtında tülkülərdən burada gəzmək mümkün deyil. Axşamdan tülkü adama cumur, inanırsan, diyanırıq gəlir. İtlərin sayı hesabı yoxdur. Səhər-səhər uşağı bağçaya göndərində itlər cumur uşaqlara. Məsələni aydınlaşdırmaq üçün Suraxanı rayonu 104 saylı mənzil istismar sahəsinə yollandıq. İdarənin rəisi məsələ ilə bağlı sahibsiz heyvanlarla mübarizə idarəsinə müraciət etdiklərini dedi. Hətta 2 həftə əvvəl sözü gedən məhəllədən 22 sahibsiz heyvanın aparıldığını söylədi. Bizim tərəfimizdən də, Bakı şəhərinin nəzdində sahibsiz heyvanlara qarşı mübarizə idarəsi yaranıb. Onlara müraciət edirik, həmin anda da olmasa bir neçə gün çəkir, onlar öz naşın mexanizmlərinə gəlirlər, həmin o şikayət olan sahədə olan yəsiz heyvanlardan bunlar aparırlar, lazım tədbirlər özləri. Elə misin rəisi bizim yanımızda sahibsiz heyvanlarla mübarizə idarəsinə zəng vuraraq onların növbəti dəfə xəbərdarlıq etdi. Salam xanım. Sizi Suraxan rayonu 104 saylı mənzil komunal istismar sahəsi rəisi Cəfər Əşmovdan arat eləyəm. Deməli, bizdə yəqin ki, bütün şəhərdə olduğu kimi bizdə də ərazidə həddindən artıq sahibsiz heyvanlar var əsasən. Əlavə olaraq tülkü ilə bağlı da sakinlərin müraciəti olur. Bu həftə ərzində isə sakinlər artıq tülkü və itlərdən canlarını qurtara biləcəklər. Buna isə sadəcə bir həftə lazımdır. Qəsəbə sakinlərinə də daha bir həftə səbr edərək gözləmək qalır. Hürəliyeva, Rahib Səfərov, Space.